Yanvarın 4-dən 5-nədək daxili işlər orqanlarında qeydə alınan cinayət və hadisələr haqqında statistik məlumatlar açıqlanıb, 18 cinayətin üstü isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 3 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 3 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 1 nəfər saxlanılara aidiyyat üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 2 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 2 nəfər ölüb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 9 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 21 nəfər saxlanılıb.